zəng beyninizdə yüzlərlə emosiya yarada bilər. Bu zəngə cavab verdikdə isə sadəcə emosiyalarınız deyil, beyninizin fiziki strukturu da təsirə məruz qalacaq. Söhbət yeni texnologiyaların yaydığı elektromaqnit şüalarından gedir. Bu şüalar gözə görünməsə də onlar insan orqanizmində iz qoyur. Elə isə radioaktivlik necə və niyə meydana gəlir? Radiasiyanın müəllifi elə təbiətin özüdür. Radon, torium kimi təbii radionuklidlər yer qatının, havanın, suyun tərkib hissəsidir. Yer kürəsi eyni zamanda daimi kosmik şüalanmaya məruz qalır. Kainatdan gələn gözə görünməz dalğalar insanların hər il qəbul etdiyi şüaların 60%-ni təşkil edir. İnsanların adi halda qəbul etdiyi şüaları biz siniflərə bölsək, bunların biri yer təbiətli, yer mənşəli, burada yerdə olan radioaktiv maddələrdən, yerin suyun tərkibində olan radioaktiv maddələrdən, havada olan müxtəlif aerozollardan, o hansı ki radioaktiv aerozollardır, bunların yaratdığı şüalanmadır. Və digəri isə deməli, bizim kosmik xarakterli. Kosmik xarakterli şüalar ən əsasən günəşdə gedən, deməli, termonüvə çevrilmələri nəticəsində əmələ gələn şüalardır. Bir enerjini digərinə çevirən bütün qurğular öz ətrafında elektromaqnit sahəsi yaradır. Buna mətbəxtdə işlətdiyimiz bütün elektrik avadanlıqlarını, televizoru, soyuducunu, kondisioneri, kompüteri və mobil telefonları aid etmək olar. Radioaktivlik atom nüvələrinin qeyri-stabilliyi nəticəsində əmələ gəlir. Məlumdur ki, atomlar elektromaqnit qüvvəsi ilə bir-birinə birləşərək hüceyrələri əmələ gətirir. Atomun mərkəzindəki nüvə proton və neytronlardan ibarətdir. Nüvə müsbət yüklənib, ətrafdakı elektronlarsa mənfi yüklüdür. Bu balans atomun elektrik baxımından neytrallaşmasına səbəb olur. Nüvədə protonlarla neytronların yükünü sabit saxlayıb, neytronun kütləsini artırdıqda parçalanma baş verir. Daha yüngül atomlar, izotoplar yaranır. Bu qeyri-stabillik də radioaktivliyə səbəb olur. Bunların ömrü parçalanma periodları təqribən yer kürəsinin yaşı ilə eynidir. Yəni 13.9 yarım parçalanma periodları 13.9 il, yəni milyard illərlə ölçülür. İnsan özü də şüa mənbəyidir. Bədənimizdə maddələr mübadiləsində iştirak edən radioaktiv kalsium izotopları var. Buna baxmayaraq, kompüterlər və enerji mübadiləsi aparan bütün qurğular insan orqanizminin normal fəaliyyətini pozur. Bu dalğaları insan görmür və hiss etmir. Ona görə də şüaların təhlükə dərəcəsini vaxtında müəyyənləşdirib ondan qoruna bilmir. Halbuki insan bədəni şüalanmaya qarşı çox həssasdır. Xəbərimiz belə olmadan, elektromaqnit dalğaları orqanizmdə ciddi fəsadlara yol aça bilər. Bizim cibimizdə gəzdirdiyimiz telefondur və yaxud da evdə baxdığımız televizordur. Bunların insana təsiri stres faktoru kimi təsir edir. İnsanlar ən çox əsəb sistemlərinə təsir göstərir və bu əsəb sistemləri də yəqin ki, hansısa zəif bir orqanda, hansısa bir xəstəliyə sonra çevrilə bilər. Amerika alimləri elektromaqnit şüalarının insana təsiri məsələsindən də yan keçə bilməyiblər. Ekspertlərin fikrincə, mobil telefonun qulağa yaxın məsafədə 50 dəqiqədən artıq tutulması beyin hüceyrələrini öldürür. Mütəmadi olaraq şüalanan insanlarda övlad sahibi olmamaq riski də yaranır. Qadınlarda hamiləlik dövründə mobil telefondan istifadə isə körpələrin hafizəsinə mənfi təsir edir. Hər gün təmasda olduğumuz kompüter monitorları da güclü şüa mənbəyidir. Amma təəssüf ki, monitordan maksimum uzaq durmağa çalışsaq da bu problemi həll etmir. Çünki radiasiyanın mənbəyi sadəcə monitor deyil. Bu cür şəraitdə öz monitorunuzdan deyil, qarşıdakı monitordan ehtiyatlanın. Kompüterlərin iş masasına adətən müdafiə səthi çəkilir. Monitorun daha işlək, arxa hissəsindən isə bütün şüalar düz üzərinizə yönəlir. Ümumiyyətlə, çoxlu sayda kompüterin çalışdığı bu cür otaqda saatlarla davam edən iş, ürək-damar sistemində problemlərə gətirə bilər. Təhlükəli radioaktiv mühitin ilk xəbərçisi dəridir. Kompüter arxasında uzun müddət çalışan şəxslərin dərisi quruyur və gec-tez gözlərində zəiflik yaranır. Belə çıxır ki, sağlam həyat tərzi sürmək istəyən şəxs telefon və kompüterlərdən uzaq durmalıdır. Təbii, əgər o çölə addım atdıqdan sonra daha güclü radiasiya ilə qarşılaşmayacaqsa.
1945-ci ildə Yaponiyanın Hiroshima və Nagasaki şəhərlərində atom silahının tətbiqindən sonra bu ölkənin əhalisi uzun müddət güclü radioaktivliyin fəsadlarını yaşadı. Hadisə zamanı 180 min insan dünyasını dəyişdi. Hadisədən sonraki 50 ildə isə 400 nəfər xərçəngə tutuldu. Yalnız 3-cü nəsildə genlərin strukturu qaydasına düşdü. Hələ 1914-cü ildə bu enerjidən hərbi məqsədlərlə istifadə etmək məqsədi irəli sürülmüşdü. 1932-ci ildə neytron kəşf olundu və neytron kəşf olundan sonra süni nüvə çevrilmələr prosesləri başlandı və ondan sonra artıq radioaktiv şüalanma təbii izotoplardan deyil, süni şəkildə istənilən nüvəni həyəcanlandırıb ondan uşağını almaq imkanı olacaq. Sonrakı illərdə də nüvə silahının sınaqları atmosferə çoxlu sayda radioaktiv maddələrin atılmasına səbəb oldu. Atmosferə qalxan zərərli maddələr yağıntı şəklində yerə çökərək bioloji proseslərin gedişinə təsir etdi. Torpaq qatı və bitkilərin geni körlandı. Bu bitkilərlə qidalanan canlıların da orqanizmində dəyişikliklər baş verdi. Çernobıl, eləcə də Fukushima atom elektrik stansiyalarındakı partlayışların təsirinə baxmayaraq, ekspertlərin fikrincə, bugün planetin radiasiya balansı həyat üçün təhlükə yaratmır. Mütəxəssislər hər insan üçün illik radiasiya normasını müəyyənləşdirib. Bu, 100 rentgenə bərabərdir. Hesablamalara görə, hər il aldığımız şüaların 85%-i təbii radiasiyadır. Nüvə qəzaları nəticəsində insanların aldığı, ümumi yer kürəsinin əhalisinin aldığı doza həddi 5-10%-dən yuxarı deyil. Yəni, çox aşağı miqdardadır. İllik insanın qəbul elədiyi dozanı götürsək, haradasa 48% yalnız radon qazı deyilən qaz, radioaktiv qaz var, bu radiumun parçalanmasını radon qazının payına çıxır. Radon qazı harada insanlar görürlər? Məsələn, evdə duş qəbul edəndə su ilə suda həll olmuş şəkildə gələ bilirlər. Qaz yandırırlar, təbii qazın tərkibində ola bilər. Radon qazı əgər yerin altından boş suxurlar varsa, evin içərisinə də çıxır məsələn. Radioaktivliyin mərkəzinə düşmək üçün Çernobıla getməyə ehtiyac yoxdur. Ətrafa baxın. Siz sement, qum və kərpicdən tikilən bir otaqdasınız. Saydığım hər üç maddə təbii radionuklidlərə sahibdir. Sözü gedən materiallar radioaktivlik dərəcələrinə görə növlərə ayrılır. Ev tikintisində radioaktivliyi maksimum az olan növlərdən istifadə olunmalıdır. Dünyada belə bir təcrübə var ki, mənzillər təhvil verilməzdən öncə radioaktivlik dərəcəsinə görə yoxlanıb qiymətləndirilir. Bu təcrübənin olmadığı yerlərdə isə işbazların birinci sort kərpic əvəzinə daha ucuz olan ikincidən istifadə etdiyini müəyyənləşdirmək çətindir. Planetdə bəzi ərazilər də var ki, burada güclü təbii radioaktivlik müşahidə olunur. Hindistan, Braziliya, Çin, İran kimi ölkələrdə, hətta Qafqazda qumun yaratdığı radiasiya normadan dəfələrlə artıqdır. Buna baxmayaraq, bu ərazilərdə yaşayan şəxslərin sağlamlığında ciddi fəsadlar müşahidə olunmur. Azərbaycanda isə radiasiyanın səviyyəsi normadan 1-2 dəfə aşağıdır. Radiasiya problemləri institutunun araşdırmaları göstərir ki, ölkəmizdə güclü şüalanma müşahidə olunan geopatogen zonalar yoxdur. Aran rayonlarda bu məsələ çox aşağıdır. Yəni ki, aran rayonlarda 5-8 mikrorentgen saat tərtibindədir. Dağ rayonların bəzilərində bu qiymət 20, 10, 15, 20-yə çatır. Doza sırayışı olan rayonlardan biri yardımlı lerik rayonudur. Ən çox uzun yaşayan adam da, yəqin ki, bilirsiniz, qabaqda 150 il yaşayan insan da Eyvazov idi. O da həmin rayonda yaşayır. Ölkədə radiasiya səviyyəsini daha dəqiq ölçmək üçün hazırda institutun iştirakı ilə radiasiya fonu xəritəsi də yaradılır. Bütün bölgələrdə torpaq və su analiz edilir. Layihənin icrası məqsədi ilə Beynəlxalq Atom Enerjisi Agentliyinin ekspertləri də Azərbaycana səfər edib. Elektromaqnit dalğalarının mənfi təsirləri ilə yanaşı, insan üçün həyati vacib tərəfləri də var. Məhz rentgen şüaları sayəsində uzun illərdir ki, vərəm xəstələri dəqiq diaqnozla müalicə olunurlar. Rentgen ilə yanaşı tibbdə radiasiya terapiyası adlı bir üsul da var. Məhz bu metod minlərlə xərçəng xəstəsinin ömrünü uzadıb. Amma insanları xərçəngdən də çox nüvə silahı və atom radiasiyası qorxudur. Amerikada aparılan sorğuda iştirakçıların demək olar ki, hamısı
həyat üçün ən təhlükəli situasiyanın atom radiasiyası olduğunu hesab edir. Halbuki elə həmin ölkədə insanların əksəriyyəti daha çox siqaret və narkotikdən dünyasını dəyişir. 100 min insandan 50 ildə sadəcə biri radiasiyadan ölə bilər. Sual ola bilər ki, radioaktiv şüalanma həmişə ziyandırmı? Yox. İnsanın yer kürəsində həyatın formalaşmasında radioaktiv şüaların böyük rolu var. Aşağı stimullaşdırıcı doza var. Həmin doza verildikdə insan və bütün həyatda bitkilər və canlılar inkişafı stimullaşır. Bu xüsusi sanki yer kürəsində insanın yarandığı bir mühitdə təsir edən faktorlar necə günəş işığı bizə lazımdır, necə su lazımdır. O cürdə müəyyən həddə bu radiasiya dozası insan orqanizmində gedən prosesləri stimullaşdırmaq üçün vacibdir. Güclü radiasiya şualarından selen adlı kimyəvi element müdafiə edə bilər. Bu element buğdada, ağ çörəkdə, keşu və turpda az miqdarda var. Sözgedən qidaları gündəli rasyonunuza daxil etməklə yüngül dərəcəli şüalanmadan müdafiə oluna bilərsiniz. Mütəxəssislər televizor və kompüter qarşısında çox vaxt keçirən insanlara eyni zamanda tərkibində yoxsunlar olan bioloji aktiv əlavələrdən istifadə etməyi məsləhət görür. Radiasiyaya qarşı dərmanlar isə maral buynuzlarından hazırlanır. Elektromaqnit dalğaları həyatımızın ayrılmaz parçasıdır. Mütəxəssislər nə qədər xəbərdarlıq etsələr də, maraqlıdır ki, insan orqanizmi hər bir şəraitə uyğunlaşır. Sizdən tələb olunan yeganə iş hərdən elektrik qurğularına istirahət verməkdir.